Salam hörmətli izləyicilər, kanalımızın abunəçiləri. Qələbə kubokundayıq, yarın final oyunudur. Günün ikinci oyunu, ilk oyun. Libertad Zabrat komandasıdır, gördüyünüz kimi ağ formadadır. Və onların rəqibi Zəfər Bakı təmsilçisi Bənövşəyinski formadadır. Komanda çox ciddi yanaşıb iki komanda boyuna. Hər iki komanda pul bayvo gəlib. Heç kim bu günləri Amit yes. Amit də buradadır bəli. Profesional qapısı da buradadır. Hamı buradadır. Bu günləri qırğın oyun olacaq. Saqqalın 43 rəhbər də buradadır bəli. Bəli, hər iki komanda da Polnu Bayvoy. Biz də Polnu Bayvoy keçək, öz mövqeyimizi tutaq. Neyəyək? Öz mövqeyimizi biz nə qayraq tutaq. Всё, Халил, let's go, Халил. Халил, let's go. Ehtiyac yoxdur. 4 pillədir, 4 pilliyə ehtiyac olmur. 1500. 400. 100 yoxdur. 500. Hə, 2 bir var ancaq. 3-cü yoxdur, 4 yoxdur. Yox. Hə, yesin. Yəni qızış. Başlaya bilər reis. Mən hazır. Komandalar hazır, mən də hazır. Bəli, Fuad da gördüyünüz kimi Zəfər komandasına yeni transferi. Megatrondan canı qurtardı bu adamın, Və gəldi Zəfərə. Всё, hazırıq biz. Xəlil, başlaya bilərik. Zəfər Bakı, Libertad Zabrat. Hər iki komanda Polnu Bayvoyda. Всё, fit də verildi. Oyunda başladı. Libertad komandasından başlayaq. Qapıda Cəfərov Rüfətdir. Müdafiədə solda İbrahimov gəlib. Sağda Həsənli Qadir. Qarbin zərbəsi. Az qala burada. Qapı dirəyi elə bir ki, biraz əyildi. Həsənli Qadir sağdadır. Mərkəzdə Xaylohu Maqa. Di Maria Maqa. Hücumda isə Mehdi Azimzadı. Az qala. Alınmadı. Mətin avans qoy, keçmədi. Və qabağa dəqiqdir. Hə, dediyim kimi, deməli qabaqda da Libertad komandasında Çobanov elminlə Azimzadı Mehdi oynayır. Ekstra Zəfər komandası qapıda Amitdir, bəli. Vəhşi Panter Amit. Panter Amit. Vəhşi. Dəhşət reaksiyon Amit. Çubutinskiyə gedir var idi. Oruc demişkən, Oruc da mərkəzdə açdı da oynayır. Sağda. Solda. Oruc oynayacaq. Solda. Oruc oynayacaq. Məmmədov sağda. Fərəc Fərzəliyev. Az qala Rüfət çıxartdı. Hücumda isə biz soy Mətin, Məhmədzadə Murad, Sakalı olan Əxi Murad və Xətiş Ramazanlı. El arasında Xətəkar
Hamid. Oruç. Oruç, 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 oruç. Çok riskli Hamid. Herkes. Oy, neydi be? Topu bıraktılar. Ve kapı çizildi. Hamid yerinde. Ala. Hamid. Oy, çok riskli biraz. Ötürme. Oy, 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 oy. Azıcıkla, azıcıkla. Ve kontratakı de sola Murat gol. Mamedzade Murat hesabı açtı. 1-0. Fuat beri. Mamedzade Fuat. Mamedzade Fuat. Mamedzade Fuat. Hesabı açtı. 1-0. Zafer komandası önünde. Zəfər komandası öndədir və bildiyiniz kimi Zəfər komandası həmçində A Liqada oynayacaq bu sezon. Xətiş, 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 xətiş. Fuat, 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 gəlşi şəhəbirə atırmə. Əzəl, Əvizsoy, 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 Əzimzadə, Əzimzadə, gəlşi hərəkətlə. Yax, biraz. Biraz hələ kişi istədiyi oyunu. Zabrat təmsilçisi oynaya bilmir. Xətiş. Pressing var. Yusuf pressing var. Ciddi Skoy. Sobanov. Kim başlayacak? Sobanov Elmin. Tak. Deməli, Libertad komandası, bildiyiniz kimi sensasiyoni olaraq, sensasiyoni də demək olar buna. Veteran Qaraçuxur komandası. Oy, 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 oy. İbrahimov qərbin zərbəsi. Qapı 3, qapı 3. Tak, deməli, Libertad komandası, Veteran Qaraçuxuru bu... Mübarizədən qaytardı bəlim. Qarib. Bəli, bu mübarizədə uzaqlaşdırdım. Qəşəy, qastaşma gedər bu arada. Oh, xaroş, xaroş, Məmmədov oruc. Hə, dedim kimi, Libertad, Veteran Qaraçuxuru uzaqlaşdırdı. Zəfər isə. Qəşək, qapıya yox alınmadı. Şərq-Qərb komandasının turnirdə out elədi. O üçün, turnirdə out elədi. Və görə indi bu komandalar. Komandaların qarşı durması necə bitəcək? Xatırladım ki, Libertad komandası... Oy-oy-oy-oy-oy. Libertad komandası ümumiyyətlə heç playoffa çıxmamışdı. Komanda Megatronun turniri tərk edəyinə görə playoffdan mübarizəyə qatıla bildi. Yəni, 9 yer tutmuşdu komanda və Megatron çıxdığına görə komanda 8-ci pilləyə keçdi. Amma belə. Qadir. Qadir, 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 Qadir. Qadir, arxıya, İbrahimov. Qəşəyə, bir ötürmə. Oy, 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 sərələyək. Çox ciddi Skoy oyun gedir, ciddi Skoy oyun gedir. Cidinskoy oyunu demişkən, baxım, görüm, zamində kimlər var hər iki tərəfdən. Libertad komandasını zamini biraz... Ay, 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 ay. Biraz zəifdir, Mehdivari Əli. Əli, Mehdivari Əli və Fərmanı görəm. İki nəfər cəmi, iki nəfər zamin var. İki nəfər zamin var cəmi Libertad komandasından. Şey Qadir, Qadir sola. Qərib. Pas keçmədi. Fuat, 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 Fuat sağcına. Həvisoy, cüzüm.
ve otaqlarında. Çobanov. Kadir sola. Garib İbrahimov. Şey, garip. Oy oy oy, bazlaşmaya gel. Yok, hiç tatta yok da kim deyir. Maga. Çobanov, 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 Çobanov. Oy oy oy. Sarı kapçı çıkarttı. Bravo Amir, bravo. Dehşet de kapçı. Kapçı dehşet de, dehşet de kapçı. Yok, geçmedi. Metin, Metin. Ve Oruç, oy Oruç amdan attı. Ya bu günləri Libertad komandası niyyətində gördünüz kimi. Abdinov Şahin oynamır bu günləri. Gəlib. Oy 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 oy. Gəlib amma öz oynamır. Çünki travmalı, çox ciddi travmalı. Abdinov Şahin çox ciddi travmalı. Şey, çeşmədi. Oh. Krasovçi, Garib, sağ oynadı. Garib, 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 Garib. Zərbəsi dəqiqdir. Garib İbrahimov. Yavaş, yavaş temperatur artıyor. Tempo yüksəliyor, abi. Tempo yüksəliyor. Well. Di Maria. Di Maria, pas çeşmədi. Fərəc. Tələsdi, tələsdi Fərəz Fərzəliyev. Uzun bir atış, köşe bir pas, ama Çobanov, Çobanov, ço. Oy, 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 Amid. Amid yerinde. Amid dire burada yanları durma. Gel. Oruç, sıkıllar, sıkıllar, imkan verir, pressing var. Her iki taraftan pressing var ama hesap hele ki Zəfərin xeyrinə deyil, yine gol müəllifi Fuad Əmamiyyətzadə. Megatron'dan transfer olmuş profesyonel stilçiski oyuncuyuz. Mehdi, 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 Mehdi. Arxıya. Köşe, garip, garip. Top hala çıkmayıp. Tak, Namiq Salayev meydançaya daxil oldu. Zəfər kəmalısı heyətində Namiq Salayev. Uzun bir pas. Yox, heç nə yox. Namiq Salayev demişkən zamində kimlər var? Zəfər kəmalısı baxaq, görək. Qəşəf oyu. Qapçıyız. Maga. Qarib. Maga, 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 maga. Barba çetir, maga. Arxıya, Qadir. Müfət. Və səhv götürməkdir Fərəz mərkəzə. Salayev. Oba, boşluğa bağışdı. Ay, səni. Olan şeydi, olan şeydi. İlka saniyə pas keçmədi, daha doğrusu keçdi. Qərib, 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 qərib. Hələ ki top bənövşəklərdədir. Oruç. Oyna, oyna. İyi, oy, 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 oy. Zəfər komandasında bu günləri kifayət qədər zamin var. Gördüyünüz kimi Güvən Məmmədov, Həsənov, Cako, Mauqli, Şaiq, Mehrəliyev, Gülalı və Güvən Məmmədov da var idi. Burada bayaqları haradasa orada gizlənib desəm. Yəni belə var. Yəni bir də Hüseynov İmoş. Qəşəb, zərbə idi. Normal zərbə idi. Fərzəliyə Fərəc. Uzun bir atış.
Köşeyi. Ay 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 ay. Az kala, az kala girecekti. Ömerzade. Sağa. Fetiş. Üç saniye burada. Az kala. Ay Zafer Kemal'ın çok sıkı rakibi. Ben diyorum Zafer Kemal'ın azı rakibi barılayamaz sıkı. Top trildi. Fetiş. Fetiş, fetiş, fetiş. Sağı cinahtadı. Taban skoy alınmadı. Çobanov, Çobanov sağa. Gel. Köşe Çobanov, Çobanov yok keçə bilmədi. Fərəc keçmədi. Köşe ver bazı. Ay, sağ gol. Ve bu da gol. Bu da gol. Xətiş Ramazanlı. Ramazanlı xətayı belə. Ramazanlı xətayı. Nə oldu? Vaxta stop. Vaxta stop, ora baxılır, vaxta stop. Hakim ora baxdı, bəli, ora baxıldı və foldu. Qoldan qabaq fol var idi və ona görə də elə hakim deyir foldur. Hakim deyir foldur. Səgən qırdı. Qol dəvrədilər və Güray Mehdi Azimzadə topun arxasındadır. Ucudadır qapıya. Canlı sədd qaban kəs topu və qapısından qapçıya. Oroç. Və Mehrəliyev Gülalı meydançı daxil oldu Zəfər Kəmal seyidinə. Xaroş, Maga, Arxıya, Qərib. Bas keçmədi, orada barba getdi. Di Maria. Və fol var idi. Və Maga, Xəlilov Maga yerdə. Qırışma oyun gedirəm, əvvəl üçün çıxı verin, normal verin, səviyyəlin çıxı oyun gedirəm. İki komanda profesyonel səviyyədədir. Libertad prosto playoff'a çıxdığından görə tam Bay Boys heyətlə gəlməyə başladı. Qrup mərhələsində komanda demək olar ki, heç oynamadı. Yola verdi. Yox, keçmədi. Qafçı yerindədir, əmida bax, maşşalı. Top elə bir ki, əlinə yapışı, elə bir ki. Ferman meydançı daxil oldu Libertad niyyətində. Akrobatiski gimnastiskini zərbə idi bu, amma dəqiq olmadı. Azimzadəyən, sağa, Timariya. Təzdən bir də Cəfərov, Fərman, Cəfərov və top trilli. Lüfət deyir, çox güclüyəm mən deyir, çox güclü qapçı istəm. Uzun bir atış, Krasovçi. Yox. Qərib. Biraz oyunda ajiotaj artır belə. Ajiotaj artır. Əsəblər tarıma çəkilib. Marıma çəkilib əsəblər. Krasovçik. Oba! Çobanov Elmin. Qapçisti Allahdara. Bu topu setkaya qovuşdurur. 1-1 oldu hesab. 1-1 Çobanov Elmin. Və Çobanov Elmin. 1-1. Bəli, bundan qabaq 2 oyunda Real Madrid 5-1 hesabıyla Mikropolitan məğlub elədi. Bu oyun isə daha prinsipial sayılır. Burada favorit yoxdur ümumiyyətcə. Libertad veteranı turnirdən uzaqlaşdırandan sonra ümumiyyətcə bu turnirdə yəni
bu oyunda Zəfər yani favorit sayılmır. İkisi de şanslara yenildi komandaların. Yani şu komanda güclüdür. Sastavlar kifayet kadar güclüdür. Yani o da kör de Türk'ün mesela. Görmüşsün bir. Allah! Hamid yerinde reaksiya. Bak. Pişik kimi de bu kapısı. Pişik kimi. Her iki kapısı turnin en yakışı kapısların biri. Her ikisi de turnin en yakışı kapısının kapısılarındandır. İmoş Hüseynov. İmam Ali. O jest. Bəli, bu bir jest idi. Cəfərov qabağa. Namik Salayev. Bəli, bu hər iki rəqib də çox ciddi nüsk qoydu. Kim bu mərhələni adlayacaq bilmir. Yani finala kim çıxacaq? Dəqiqdir, hələ ki dəqiqdir. Cəfərov Rüfət. Zabatın ən ağır qapçı istərdən biri. Ağır təbiətli qapçı istərdən biri. Ən güclü qapçı istərdən biri. Oxor keçə bilmədi. Maş sola. Mehrəliyev Gülalı. Akşim diye davandı. Hamid. Fərəc. Arxıya Hamid. Mərkəzə bir pas. Burada Mehdi birincidir. Taban Skoy. Namik Salayev. Solcuna Oruç. Oruç Məmmədov. Solla vurdun. 2 olsun. Uzun bir atış. Mehrəliyev Ali. Başlayın. Mehrivari Ali. Meydançıya daxil oldu. Namik Salayev. Pas keçmədi. Köşe mərkəzə. Gəlib İbrahimov. Yerindən dəqiq deyil. Oruç. Chevrolet Cruz satan oğlan bəli. Tanınmış. Chevrolet Cruz'dan oğlan. Gözdeye. Bak garip yerde de İngil Varinski yazdılar. İngil Varinski. Şnurklarını bağla dövüyor. Ay kişim fitne verdi de vay oyun. Köşe Salayev gelir. Oy Hüseyin Rübet'e bak Rübet'e. Ferhat Ferzaliye buradan vurabilir. Fərəc Fərzəliyev də arxasındadır. Qaç kim istəyən konsert edir, durmurda tərpənməyin. Fərəc Fərzəliyev. Kapıya vura bilər. Oy, bravo, bravissimo. Çox iləgər bir ev tapşırığı. Və Məmməd Oruc bu qol vurdu. Möhtəşəm, həqiqətən Fərəc Fərzəliyev. Bravo, çox iləgər bir pas idi və hesab 2-1. Qərib. Yaxşı oynadılar burada. Və Amid birincidir və
Hamid'e karşı favori de yerlerine parmaklarına vurdular. Yazık Hamid'e din ağır sessiz ya. Hani sessiz adam mıydı? Sessiz topa gidiyor. Ya davayı başla hakim. Sen başla. Sen başla Magando. Oyna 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 oyna. Çıkmamış top. Top çıkıp elememişti. İmaş. İmaş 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 merkeze. Çeşmedi. Maga Josko oyun gedir. Hissediyorum şu Josko Mosko oyun gedir. Arkaya. Kerim İbrahimov. Mehdi Azimzade. Mehdi Vali Ali. Arkaya Ali. Yavsı Rüfet Zeferov. Hele kim kan aktarlar ve hüzum kursunlar. Müdafiyeden biraz sanki çıkmak sətini çekir. Libertad komandası. Ali. Oroç. Hoppa ya. Zeferov. Zeferov ile gelinden bir. Tez attı ve. Beyin çözdür. Beyin yavaş yavaş kapak atıyor. Kapak atıyor. Sosiskalar kaynıyor yavaş yavaş. Sosiskalar ne yer ne kadar. Sosiskalar ve yumurtalar kaynıyor. Kaşay. Yavaş verdi. Kalilov Magia. Sarı kart verildi. Gergin oyun gidiyor. Ferez Fezeriyev. Kapıya vurabilir. Yerinden oy hay gol. Ve yine Kovatinski sef. Ve Ebilsoy. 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 Metin, Metin abi soy gol vurdu. Hesap 3-1. Hesap 3-1. Ve Zafer komandası. Zafer komandası. Hesabda 2 top öne çıkır. Rüfet Rahimov'un indi. Dediklerine inansak. Deyir çempion bizi. İndi hamı deyir çempion bizi de bu zamanda. Hamı deyir çempion bizi. Hamı deyir iddialıyıq. İndi baxaraq görərək de. Hələ 2 topdur. 2 topla hələ. Çok şey demek olmaz. Yani her şey baş verebilir bu oyunda. Şu top mini futbolda eşitlettim. Eşitlettim. Ve birinci sevittim. Birinci sevittim. Yakınlaşım komandalara. Komandalara bir yakın aşağı. Baş çürek, nefk çürek. Şöyle Afgan siz niye oynamış Afgan? Zedai Ucubat'la oynamır. Böylece yaşlı oldu. Say Afgan'ı verin ha yaşlı gör. Say Afgan'ı verin. Demedim gelince de o tarafı. Oldu oldu gelirim gelirim ona gelirim. Ayak yoluna gelirim gelirim ayak yoluna. Yaşlı oyun gelir. Yaşlı oyun gelir. Yaşlı ağır oyun gelir. Yaşlı ağır oyun gelir. Ağır. Ağır oyun gelir. Ağır oyun gelir. Allah müzik oyun gelir. Şahit niye oynamışsın Şahit? Gireceğim. İmkan vermiyorlar ha? İkinci saniye. İmkan vermiyorlar. Akulalar böyle akula krokodiller. Krokodiller akulalar. Akulalar. Hoşum geldi. Değişet de bu adam değişet. Yaklaşıyor ağlar ağlar narazıdır. Geri başa salır deyir ha. Kapçıları kapçıları başa salır. Kapçıları başa salır durmak lazım. Kapıda kapıda necə durmağa başa salır. Kapıdan önce durmağa başa salır. Söyleyeceğim. Yaxşı olacak. Ve tra
travmasına görə oyunu bıraxan oyunçu da buradadır. Məlum məsələn, yaxşı uşaqlar əldə edəcək. Uşaqlar deyil, hər şey əldə edəcək. Olmasa da ikinci oyun dəqiq əldə olacaq. Ulaq soyu dağ havası. Və buyurun, Əfqan bəyim, sizə iki kəndə sözləyir. Uğurlar, zabrata uğurlar. Zabrata uğurlar, Səhqan. Siz niyə oynamışsınız? Zədəyə görə. Zədəyə görə, oynamır bəyəzə görə. Abdinov Şahin də oynamıza deyə görə. Profesyonel statistik oyuncu istərdi hamısı vaxtı ilə. İndi nəsə nəsə biraz. Olur da, olur. Like edin, abunu paylaşın. Fasilədən sonra yenə bir işləyik. Hörmətli izləyicilər, kanalımızın abunəçiləri ikinci hissəyə başlayırıq. Birinci hissədən sonra vəziyyət gördünüz kimidir. 3-1 hesabı ilə, 3-1 hesabı ilə Zəfər komandası öndədir. 3-1 hesabı ilə Zəfər komandası öndədir. Və görək nə olacaq, görək bunun axırı nə olacaq. Görək bunun axırı nə olacaq. Bəli, pas getdi, centrimiz qoy rəqibə. Yürək, ikinci hissədə Zavrat komandası. Libertad, Libertad komandası. Koroş, Libertad komandası. Köşən, Amik Salayev, oy, oy, oy. Və sakitləşək. Nə var ki, yürək burada? Nə oldu, nə baş verdi burada? Gəlib, narazıdır yine. Narazıdır gəlib. Bu indi sayılsa neçənci olacaq? 5 olacaq, baxılmır. 6-cı olsa baxılır. 10 metrə çünki. Bu indi neçədir? Bu indi neçədir? Ha? Ha, ha. Hələ ki görməmişəm. Qol vurma da axı, qol vurma da axı. Ştrafda görməmişəm. Ştrafı yazdı onda. Yox, ya bilmirəm axı nə söhbətdir bu dəqiqə. Deyər bilir, bilir 5-dir, bilir 6-dır. Ştraf 5-dir. Bizdə 4-də olanda 5-dir. İndi ştraf idi. İndi ştraf olsa 6 olacaq. Yox, 5 olacaq. Hələ 5 olacaq. Bizim... Baxılmır onlar. 6 oldu, penal oldu, yenə. Sıfranır, sıfranır. Hı. Nə oldu? Nə oldu yenə burada? Nə söhbətdir? Bağ belə başlayan, belə başlayacaq. Rəvayətlər qoşur burada. Abdinov Şahindir. Gəlsə, abi, iki kəlmə rəvayət deyim. Qulaq asa, ey canayə. Mən danışım rəvayə. İnanay, şinanay, inanay. Nə oldu? Nə oldu? Sporun topdu. Başa düşəmirəm, mi qardaş? 1-1, 5-2, 1-1, 6-dır. Yox, keçmədi, Setka. Və çox belə deyək. Çox belə gərgin oyundu, dəyişir gərgin oyundu. Çox gərgin oyun gedir. Qarib. Qarib gedir. Burada biraz Nedar Zumeniya baş verdi. Atin.
keçmədi və şişirdir deyir. Deyir top çıxmaq istəyirdi, mən də çıxartdım deyir. Top deyir, çıxmaq istəyirdi, mən də kömək elədim. Zıbbazıf deyim ama zıbbazıf. Meydança çox balacadır. Bir kvadrat metrdə iki oyuncu birdən mübarizə aparır. Sağa gəşə Vermani. Ay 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 üzəri. Ay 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 ay. Mehdi Azimzadə. Az qala. Yaxın idilər. Hesabdakı fərqi azaltmağa. Yaşay. Özü gedir Salayev. Salayev. Al. Fərəc Fərzəliyev. Canlı sədə top dəydi. Maqanın, Dimariyanın 5-ci nöqtəsi yandı. Fərman. Hova. Çubut izi çıxıyor. Kət var idi Fərmana qarşı. Əzimzadə və topu itirdi. Orad. Namik Salayev. Fərəc. Geçişe. Bir ötürme. İmaş. İyi. Vəssər Məti. Məti Nəbil soyun zərbəsi. Qapı dirəyində idi. Rüfət. Qərib. Çox bıraxdın topu qabağa. Arxıya Rüfət. Maga. Maqi Xəlilov, Di Maria. Sıxırlar, Zəfər komandası presi tətbiq edir. Rüfət Zəfərov. Sağa və dəqiqdir. Salayev. Qaşıya bir ötürmə. Krasovçı gözü gedir. Barba gedəcək burada. Qarış. Salayev. Sağ cinaha. İmaş. Qaşıya. Oy. Krasovçı. Sözü. Al. Maga. Fəqərib. Arxıya Zəfərov. Təzən bir də gəlib. Şövədələr. Maga. Mərkəzə. Mətin. Oruç. Mətin. Keçmədi. Bobbaz. Mehdi. Gəlib. Qərib İbrahimov. Maqa əsəbidir. Maqa yenə əsəbidir. Profesionistik oyuncis Diyarbakır sporun alt yapısı. Bu əb nə qor? Əb qapıdan qapı yatır. Əb nə qor? Əb Fərəciyirdə adı boyu çıxır. Fərəciyirdə adı. Gət görüm oradan mazdan muzdan süt yapıra biləz. Oxala, qapçıdır oxala, qapçı sənir. Ərlərin çox yaxşıdır, qəşək. Topu da yaxşı tutursan, sıxırsan. Dəyəm bu dizim biləz sıx görüm. Buram biləz masaja girim yox, cəldi. Qapçı nəl deyən kimi cəldi. Sök, getdik. Fərman. Sola, şey. Ve sağa Qərib İbrahimov. Arxıya Rüfət Zəfərov. Oba. Maga. Sağa. Hoppa. Krasavçik. Çobanov. Sağ cinahla. Səhbir pas. İmaş. İmaş gedir, imaş. Yox, imkan vermədilər.
İmkan vermədilər. İmkan vermədilər de. Çox gərgindir oyun, belə dəhşətdir, gərginlik var. Apıyor bir başı. Fərəcdir, bir de dəyər kişiməsə girer de. Birbaşa qapıya, əgər avutdan vurulursa, top qapıya giribsə, onda elə bir kişi qapıdan zərbə təyin edir. Fərəzi! Mətin! Arxıya! Namik Salayev! Namik! Oy, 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 oy. Vaxta stop var, baxılır vaxta stop. Su, davam, davam. Hə, hə, hazır. Hə, bu, vara baxanda o kameranı yağlı əllərin, tərr əllərin tutular. Sıra bunu Fox'u qatır, sonra deyilər ki, bu çəkiş deyə bilə. Bilə, interesandır. Qarət. Biraz Fox'u silmək lazımdır, Fox'u silmək lazımdır. Orad, sarı zarı sağa. Şahik, Şahik'i meydançıya bıraktılar. Nəhayət ki, Şahik'i meydançıya bıraktılar. Zərbə biraz yaxşı alınmadı. Top dirildi, Şahik. Vay vay, gedir burada. Yox, heç də yoxdur. Yox. Şey yox. Üfət. Uzun bir atış. Fərman. Və təhlükəli insik oyun var. Ay, kimdir təhlükəli insik oyun? Ştraf da yox, təhlükəli oyun. Tam anlayamadım. Kim vuracak ha, 10 metre de. Ştraf de, ştraf böyle ştraf idi. Ay kim de ştraf. Kim vuracak? Çobanov. Çobanov, Çobanov. İyi. Değdi. Dəqiqdir, Çobanov Elmin 10 metrəni dəqiq yerinə yetirə bilmədi. Çobanov Elmin uzun bir atış, şeydə yox. Qadir 3-1 də hesab, bəli 3-1 də hesab. Zəfər komandası xeyrinədir. Zəfər komandası deyir ki, biz bu qələbə kubokunu aparacaq. Qələbə kubokunu aparacaq. İdealdir ama. Rüfətin komandası idealdir. Çıxar. Vay vay, gedir. Hadi vay vay, kubar. Xıya. Ay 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 ay. İçəri. Cəfərov Rüfət yaxşı çıxdı vaxtında. Maqə. Məzadə Fuad, Şahik, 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 Şahik. Yox, qapçısız yerində. İmkan vermirlər, imkan vermirlər. Rüfət, tez atdı. Mərkəzə işim yoxdur, Namik Salayev. Qərib, sağa. Çobanov, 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 Çobanov. Qadir. Yavaş yavaş intriqa bu oyunda artır ve Fola kimdir iştirafdı? İntriqa artır, intriqa artır bu oyunda. Kim vuracak? Qərib İbrahimov. Stenkanla çektiler ve Qərib İbrahimov. İyi yox, bu köhnə, köhnə. Hiləgər hərəkətidir İbrahim Oğan. Köynə hiləgər hərəkətidir.
Şahik. Oy sənəm. Mehləliyev. Yo, Mehləliyev deyildi. Məhmədov orucudur. Hoppa, Hamidov. Ah, vay, Hamid. Dəyişətdən adam. Dəyişətdən, dəyişətdən. Şahik. Şahik, Şahik, Şahik. Balaca texi. Oyna, oyna. Ya ne olur? Kadir. İbrahimov. Garip İbrahimov. Garip garip garip. Orkuyo. Kadir. Garip. Horoş Ferman. Sakinleşin, sakinleşin, biraz sakinleşin. Gel yine artırıya sarı kart. Sarı kart verildi Salayev Namik'e. Gel yine artırıya oya da gel yine artır. Abran ışıklandırması da ülkede ülke. Vay ay ay. Kola bak kola. Hile gel bir zerbeyle. Garip İbrahimov. Bu topu setkaya kavuşturur ve hesap 3-2. Hesap 3-2. Üçkü oldu hesap. Dedim ki bu bu cütlüğü mübarisi hala çok hala sürpriz de olacak. Keşmedi Salayev, Salayev Nami gidi, Nami gidi, Nami gidi, Nami gidi, Nami gidi, Nami gidi, çok gəyin oyunda ham otuz baxır. Ham otuz baxır. Baxmayarak kişi. Gedir saat 1-ə işləyib ham oturub dolar. Tələsdim, tələsdim biraz. Çox sürətli çıxı gedirdi. Uzun bir atış. Qəşəm, yaxşı oyunda burada. Ferman. Sola, maga, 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 garip, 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 garip. Hacıbzade. Maga, maga, topa da ki. Garip, bir kastaniye, pastek olmadı. Salayev. 3-2. Hesap 3-2'di. 3-2'di hesap, bir top. Cemi bir top. Hatırladım ki veteran komandasında Libertad bir topla məğlub eləmişdi, bəli bir topla cəmi üstün olmuşlar. Birinci oyunda 5-4 olmuşlar. İkinci oyun isə 3 bitdi və Libertad veteranı keçdi. Yəni belə deyək, minimal oynayan minimalist komandadır, minimalistdir. Ama Zəfər komandası Şərq Qərbi, səhv etməmsə, 6 top fərqi ilə keçmişdi. Rıfət Zəfərov. Qərib. Yəl. Qərib. Garip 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 göçlü garip o arkaya kadar oynadı. Rıfət Zəfərov. Səhbir ötürmə Salayev, Salayev
Mərkəzdə elə ki, barba gedir, top dirilə bilər, yox. Araç. Səhbir ötürmə, xeyla Maga. Maga. Maga Xəlilov. Çox maraqlı yarım final izləyirik. Hər iki komanda layiqdir finalda oynamağa. Gördüyünüz kimi. Oyunları ilə bunu su deyirlər. Xətiş. Cüzü. Top çıxmadı. Oynamaq lazımdır. Mehdi cüzü. Al abı da gol. Mehdi Əzimzadə. Hesabı bərabərləşdirir. 3-3 oldu hesab. Və hesab bərabərləşdi. Hesab bərabər və yenidən hər şey başlayır. Takımlar üçün hər şey sıfırdan başlayır. Bir də onu deyim ki, Zəfər Kəmalı sağlığınızda biraz üstün durumdadır. Çünki 5 foulu var. Yəni, belə deyək, rəqib 5 foulu və 6-cı foulu varsa 10 metrə vurma hüququ qazanacaq. Ay. Fərman az qala burada yapışdıracaqdı. Hamid. Fuad. Arxaya oynadı. Uzun bir pas. Və qapısı yerində. Qərib. Sıxırlar, mıxırlar. Qəşəyə bir atırma. Ay. Səhələ. Uzun bir ötürmə, Qadir. Və Ahmet, vay, şiş kimindən, ha. Top əyəqə yapışdı, istəyir. Qərib. Maqə arxıya, Qadir. Xəlilov, keçmə top. Ahmet biraz. İşi getmədi. Top çöldü. Fol var idi. Və 10 metrə. Və təmiz fol idi. Kim vuracaq? Zəfər komandası bu şansdan istifadə edə biləcək mi? Yasaya. Bravo Zəfərov Rüfət. Bravo. Gəlib deyibiz. Bir kişi burada əyəmə qoydular. Yox, qoymadılar. Və hesab dəyişmədi, 3-3 Fərəc. Zəfər komandası bulmaq istəyir, əlbəttə ki. Ləyli bir tat da. O, nə başlayırdı. Əlli oyun gedir daha kim. Gol, bəli, bu da gol. Fəxəlilov Maqa.
Kəli lohmağa, ha öldü orada, nə var sizdə? Gəl, oho, daha nə var bu? Şap, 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 şap. Beşinci nöqtəsindən şap, şap, şap. Əzizov, Əzizov. Malik Əzizov. Bəli, Maga, Di Maria Maga Xeylov olurdu və Libertad komandasını çıxır. Bir top. Və yenə dramatika, yenə də dramatika. Yenə dramatika. Yox. Qarib. Uzun bir pas. Krasovçik. Bəl. Zəfər kəmanızın düşərgəsində biraz. Buradan baxıram biraz. Gərginlik var elə bir ki. Hopa. Oy, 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 oy. Nə var nə bu? Qızışıb, qızışıyor bu. Libertad qızışıb neyizə. Libertad qızışıb, qızışıb. Qarib. Vəqə Afsamid yerində. Yəx. Qarəs. Qarib, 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 gedir, qarib, gedir. Qarəs başlayacaq. Şey, oruc. Oruc, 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 oruc. Keçə bilmədi, Mehdi, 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 Mehdi. Oy, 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 oy. Ucduyu deyə xoş deyir Mehdi. Mehdi ucdamağı xoş deyir. Ucduyan oğlan Mehdi. Fət. Və vsyo. Oyunda bitdi, bəli, oyunda bitdi. Bugünkü qarşı durmada üstün tərəf Libertad oldu. Əzimkar oyun nümayiş etdirdi komanda. Baxmayaraq ki geriyə düşmüşdü. Comeback elədi və oyunu qaytardılar və oyunu qaytardılar və qabağa keçdilər. Baxarıq, baxarıq. Siz də like verin, abunə olun, paylaşın və gələn görüşdə də sağ olun, sağlıqla qalın.